Amerika Birleşmiş Ştatlarının Oklahoma ştatının məhkəməsi qətl hadisəsinə görə 48 il həbs cəzası yaşayan 71 yaşlı Glenn Simmons'a bəraət verib. Bu barədə Associated Press məlumat yayıb. Agentlik məhkəmənin hakimi Amy Palumbo'ya istinadən bildirib ki, məhkəmə konkret və inandırıcı dəlillərə əsaslanaraq müəyyən edib ki, qətl hadisəsi Simmons tərəfindən törədilməyib. Qeyd eləyək ki, Amerikalı 1975-ci ildə ölüm cəzasına məhkum edilib. 1977-ci ildə isə onun cəzası ömürlük həbslə əvəz olunub. Amerika Birləşmiş Ştatlarında ədalət səhvinin qurbanı olan Simmons 48 il, 1 ay, 18 gün məhbəs həyatı yaşayıb. Bu, Amerika Birləşmiş Ştatları tarixində günahsız insana məhkəmə tərəfinə verilən ən uzun cəza sayılır. Glenn Simmons dövlətdən 175 min dollar məbləğində təzminat tələb etmək hüququnun olduğunu bildirir.